Sən yerində gərək hisslənə. Amman yerində hisslənə və əndazəsiz əndə hisslənə. İndi məsələn uşaq televiziyona baxıb, deyirik onun səsini azad. İki dəfə deyirik, üçüncü dəfə hisslənirik, səsimiz çoxalır, gündə bu iş olur. Ya məsələn görsən, o qət hisslənmişik ki, əlimizdə bir zət var, onu da atırıq uşağa təbii. Burada ona niyaz yoxdur. Yəni bu hisslənmək bahis olur ki, bizə mənfi təsir qoyur. Xanım Musəri, məsələ budur ki, insan hisslənəndə həm zehni ləhazdan, fikri ləhazdan, həm cismi ləhazdan, həm danışıq ləhazdan, həm də fiziolojikal ləhazından bir şey təğirət əncam tapar. Hisslənəndə adamın beynindən, əsəb dəstgahından bir şey dəsturət gələr o, İçə tökülən qüddələrə onlar bir şey hormonlar ifraz olunur, bəli. Hormonlar ki çıxartdılar, tökülər, bu qanda cəriyan tapar. İndi qanda cəriyan tapanda bu çoxaldı. Məsələn, görsən bir daha misal deyim. Bir yerə getmişik, xəbərimiz yoxdur. Orada bir it vardı. O it dura məsələn nigahban elə bir. Biz də bilmirik, danışa-danışa gedirik. Birdən görsən ki, o it yumuldu bizim üstümüzə. Bizim zatən, təbiətən bir mekanizmi gəyirlər ki, lazım olan vaxt gücümüz çoxalır. O ləhzə ki, bizim beynimizdən, məsələn, bir şey dəstgahlar bizə bir huşdar verir, xəbər verir ki, indi qaçmalısan, içərdən də bir şey hormonlara tərəşir, məsələn, adrenalin deyirik. Bunu tez tökülə qanın içinə. Bu bahis olur ki, birdən görsən, biz bir yer vardır, məsələn, bir qənovdur, bir əxtdir. Oraya həmişə gələndə atılanmamışıq. Amma görsən ki, bir it bizi qovalır, heç bilmirik oraya nədir atılmışıq. Oranı atılıb keçmişik və həqiqətən həmişə bütün hisslənəndə, indi zindəcanlıq bizədir, həmişə bücürdə ki, ya qaçasan, ya dav eləyəsən bu hormon indi məsrəf olacaq. Bəzən istər-istəməz də. Çün camədə indi mədəniyyət vardır, dava imkanı yoxdur, həmişə bu təxliyən yoxdur. Bu indi qanda nə olur? Qanda qalır. Qanda damarlarda oturur. Otduqca damarın içindəki o yollar ki var, boşluğunda məsələn qan hərəkət edir, bu qanın yolunu tutur. Qanın yolunu tutanda görsən ki, indi bizim qəlbimiz yaxşı pompaj eləmir. Yaxşı pompaj eləməyəndə pəs vaxtində əndazəsizcə görsən nə olur? Qan da yetişmir. Onda görsən ki, bizim qəlbimizdə infarktor olur, ya buradan da qutulanda beynimizə yaxşı getmir. İnfarktorlar məsələn beyindən can tapır. Görürsünüz ki, adam elə cavan sinlidə infarktor olur. Bəli, ürək damar xəstəlikləri bu yüzdən. Bu da təsir. Odur ki, deyirik, bu hisslənməklərin, tənqid eləməklərin vaxtı görürük, münasib deyil. Həddindən artıqdır, bizə zor deyil. Yəni, həqdir, bundan artıq lazım deyil bizi toparlar.